gənclər və tələbələr. Növbəti dərs günümüzdə hər birinizi salamlayıram. Bugünkü dərsimizin mövzusu Word-dən növbəti lent başlığımız olan review, icmal deməkdir. Lent başlığından söz açacağıq. Əvvəlki dərslərimizdə qeyd etdiyimiz kimi hər bir lent başlığı ayrı-ayrı lent qruplarına ayrılır. Hər bir lent qrupu da özündə əmrləri cəmləyir. Review lent başlığında ilk lent başlığımız proofing lent başlığıdır. Yazı qaydaları haqqında məlumat verəcək bu lent qrupunda bizə. İlk əmrimiz spelling and grammar. Qrammatik, orfoqrafik səhvlərin aradan qaldırılması məqsədi ilə istifadə olunur bu əmrdən. Qrammatik səhvlər nə zaman meydana çıxır? Mətn yazılan zaman dil düzgün seçilmədikdə. 2. Söz, ifadə düzgün yazılmadıqda. 3. Yazılan ifadə söz Word-ün lüğətində olmayanda. Qrammatik və yaxud da orfoqrafik səhvlər necə aradan qaldırıla bilər? Məsələn, mən bu çalışmada, mətndə gördüyünüz kimi mətnin hər birinin altından qırmızı dalğalı xətt gedibdir. Mən bu qırmızı və yaşıl dalğalı xətlər gedib. Bu onu göstərir ki, mətnimdə qrammatik və orfoqrafik səhv var. Onu da qeyd edək ki, əgər mətnin altından qırmızı xətt gedərsə, bu orfoqrafik səhvin olduğunu yansıdır. Əgər mətnin altından yaşıl dalğalı xətt gedərsə, bu qrammatik səhvin olduğunu yansıtmış olur. Əgər biz mətndə qrammatik səhvi aradan qaldırmaq istəyiriksə, Ctrl-A kombinasiyasından istifadə edərək mətnin hamısını seçir, language bölməsinə daxil olur. Set proofing language bölməsində Azəri Latın əmrini verərək, OK əmrini verdikdə biz qrammatik səhvləri aradan qaldırmış oluruq. Əgər biz qrammatik səhvləri əvəz etmək, sinonimlərini tapmaq istəyiriksə, Ctrl-Z verərək əvvəlki vəziyyətinə qaytarıram mətnimi. Mətni əvvəlki vəziyyətinə qaytardıqdan sonra spelling and grammar qeyd etmək lazımdır ki, bu bölməyə daxil olmaq üçün F7 düyməsini basmaqla da bölməni aktivləşdirmək olar. Kiçik belə bir pəncərə əks olunur ekranda. Birinci bölmədə bizdə səhv olan ifadəni, yəni qrammatik səhv olan ifadəni göstərir. Növbəti bölmədə isə əgər o sözə yaxın sinonim söz varsa, ikinci bölmədə onu əks etdirəcəkdir. Dictionary language bölməsində isə bizə dillər siyahısından dil təklif edir. Gördüyümüz kimi burada Azərbaycan Latın təklif olunmayıbdır. Dillər siyahısında çox az dillər təklif olunubdur. Biz qrammatik səhvləri bir-bir qrammatik səhvlərin hamısını oxşayıb aradan qaldırmış olaraq sinonim sözlər təklif olunarsa bu bölmə aktiv olacaqdır. Sinonim sözlə bir sözü, əgər həmin sözdən bir dənədirsə, bir dənəsini əvəz eləyəcək, həmin sözdən bir neçə dənədirsə, hamısını əvəz etmək üçün istifadə olunan bir bölmədir. X verib pəncərəni bağlayırıq. Növbəti əmrimiz bizdə research əmridir. Research əmri vasitəsilə araşdırma. Biz mətn daxilində hər hansısa bir mətnimi, məqalənimi araşdırmaq məqsədi ilə istifadə edirik bu bölmədən. Research bölməsi vasitəsilə mətn daxilində hər hansısa bir ifadəni biz araşdırmaq istəyiriksə, onun vasitəsilə mətndə research bölməsində pəncərənin sağ tərəfində belə bir pəncərə açılır. Açılan pəncərədə ifadəni yazır və go əmrini verərək, start əmrini verərək biz həmin ifadə haqqında araşdırma aparmış oluruq. Növbəti əmrimiz bizdə thesaurus əmridir. Shift F7 ilə biz bu pəncərəni aktiv hala gətirə bilərik. Bu bölmə vasitəsilə sinonimlərin, yazılmış ifadənin sinonim sözlərinin tapılması üçün, yəni yaxın mənalı ifadələrinin tapılması üçün istifadə olunur. Növbəti proofing bölməsində ən sonuncu əmrimiz word count və ya bu bölməyə statistika əmri, statistika bölməsi də deyirlər. Bu bölmə vasitəsilə biz abzasa, mətnə aid polnu, bütün mətnin hamısı haqqında bizə məlumat verəcəkdir. Word count, yəni statistika bölməsinə daxil olaraq belə bir pəncərə açılır. Açılan pəncərədə bizə səhifələrin sayını, ifadələrin sayını, hərflərin sayını boşluqsuz, hərflərin sayını probel, yəni boşluqla bir yerdə bölmələrin sayını və sətirlərin sayını bizə əks etdirmiş olur. Yəni məlumatı kiçik də olsa pəncərədə göstərmiş olur.
Proofing bölməsindən bu qədər. Növbəti lent qrupumuz language lent qrupudur. Bu lent qrupunda biz iki əmrdən istifadə olunur. Translate language bölməsində. Translate bölməsində mətni bir dildən digər dilə tərcümə etmək üçün istifadə olunur. Üçbucağın üzərində klik etsək, birinci bölmədə biz üzərində klik eləsək, bizdə mütləq internetlə bağlı və brauzera qoşulmalıyıq. Biz internetə çıxışımız olmalıdır ki, biz tərcüməni edə bilək. Növbəti select text bölməsində isə biz mətn daxilində hər hansı bir sözü araşdıra bilərik. Növbəti əmrimiz language əmridir. Language bölməsi vasitəsilə dillər siyahısından bayaq göstərdiyimiz kimi, qeyd etdiyimiz kimi dillərin əlavə edilməsi üçün istifadə olunur. Növbəti lent qrupumuz comment lent qrupudur. Comments lent qrupudur. Comments lent qrupunda birinci əmrimiz new comments. New comments bölməsi vasitəsilə biz hər hansı bir ifadəyəmi şərh yazmaq üçün, yəni comment daxil etmək üçün istifadə olunur. Məsələn, new comment əmrini verdik, bir ifadəyə istənilən qədər comment yazmaq mümkündür. Kommenti ləğv etmək, əgər bir neçə kommentimiz varsa əvvəlki kommentə keçmək, bir neçə kommentimiz varkən next sonraki kommentə keçmək üçün istifadə olunur. Qeyd edək ki, review lent başlığı haqqında İstənilən qədər danışmaq, məlumat vermək olar. Növbəti əmrimiz isə bizdə redaktə əmridir. Redaktə əmri vasitəsilə biz sənədimizə məhdudiyyət qoya bilərik. Biz sənədi parola qoymaq bölməsində, file düyməsində məlumat vermişdik. Review bölməsində isə biz sənədimizə məhdudiyyət qoyuruq. Yəni redaktə pəncərəsinə daxil oluruq. Birinci bölmə formata məhdudiyyətin, redaktə işlərinə məhdudiyyətin qoyulması üçün yes start əmri üzərində klik edərək belə kiçik bir pəncərə açılır. Açılan pəncərədə mən birinci bölməyə parolu yazır 1, 2, 3. İkinci bölmədə isə yazdığım parolu təsdiqləyirəm 1, 2, 3. OK əmrini verdim pəncərəyə. Hər hansı bir istifadəçi mənim pəncərəmə daxil ola bilər. Ancaq daxil olan istifadəçi yazıda redaktə işləri, mətndə heç bir redaktə işləri apara bilməz. Əgər istifadəçi redaktə işləri aparmaq istəyirsə, stop product əmrini verərək parolu daxil etməli, enter əmrini basaraq ondan sonra redaktə işlərinə sistem icazə verəcəkdir. Qısa da olsa review lent başlığından məlumat verdim. Növbəti dərsimiz bizdə view lent başlığı olacaqdır. View lent başlığının qrupları, əmrlərindən söz açacağam. Əziz gənclər, evdə qalın, öyrənməkdən qalmayın.